Sanksiyalara baxmayaraq yeni iPhone 15 Rusiyada satışa çıxarılıb. Amerikanın səsinin Faktlar Nədir verilişinin növbəti buraxılışı məhz bu haqdadır. Sentyabrın 21-də Rusiyanın ən böyük rabitə provayderi olan mobil telesistem və MTS qlobal satışların başlamasına 24 saat qalmış Apple-a məxsus yeni iPhone 15 təqdim etdi. Siberbank Dövlət Bankının törəmə şirkəti vasitəsilə Rusiya hökumətinə məxsus olan əsas xəbər saytı Lenta.ru xəbər verir. MTS Rusiyada qlobal satışların başlamasına bir gün qalmış iPhone 15 Pro Max-ı öz flagman mağazasında təqdim edən ilk şirkət oldu. MTS təqdimatında mağaza ziyarətçiləri yeni məhsulu sınaqdan keçirə və ətraflı məsləhət ala bilərlər. Bu doğru məlumatdır. İndi isə gəlin görək faktlar nə deyir? Belə ki, iPhone 15-in bütün versiyalarını MTS-in saytında abşdaşı qiymətlərlə müqayisə etmək olar. Bildiyimiz kimi, Rusiyanın Ukraynaya tam miqyası işğalından sonra 2022-ci ilin fevralında Apple mindən çox digər qərb şirkəti kimi Rusiyada məhsul və xidmətlərinin satışını dayandırdı. Həmçinin Apple şirkəti Rusiyanın dövlət media qurumları olan RT News və Sputnik News applikasiyalarını Rusiya xaricindəki App Store-lardan silmişdi. Bəs onda yeni iPhone Rusiyada qlobal satışda bütündən əvvəl necə təqdim edildi? Rusiya hökuməti paralel idxal sxemi vasitəsilə müxtəlif məhsulların, o cümlədən Apple smartfonlarının müəllif hüquqları sahibinin icazəsi olmadan üçüncü ölkələr vasitəsilə idxalına icazə verir. Nəticədə ABŞ bu ilin fevral ayında Rusiyaya ixraca məhdudiyyətlər, o cümlədən dəyəri 300 dollardan çox smartfonların ixracına qadağalar qoysa da, 2023-cü ilin birinci yarısında Rusiyaya 1,1 milyon iPhone idxal edilib. MTS nümayəndələrinin sözlərinə görə yeni smartfonlar Rusiyaya Birləşmiş Ərəb Əmirlikləri, Çin və digər bəzi ölkələrdən gəlir. Bununla da Faktlar Nədir verilişinin bu dəfəki buraxılışı sona çatdı. Növbəti buraxılışında görüşmək ümidi ilə. Hələlik.